Davam edirik. Sumqayıtda dəhşətli qətl hadisəsi olub. Ər və arvad öldürülüb, 24 yaşlı oğulları saxlanılıb. Faktla bağlı şəhər prokurorluğunda cinayət işi başlanıb. 24 yaşlı Fikrət Məmmədov prokurorluğun qərarı ilə iş üzrə şübhəli şəxs qismində tutulub. Əməkdaşımız Ləman Abbaslı hazırda hadisə yerindədir. Daha ətraflı məlumatı ondan eşidəcəyik. Salam Ləman, buyurun, eşidirik sizi. Salam Ayşəm, bəli, biz hazırda hadisə yerindəyik. Hadisə burada, Lermontov küçəsində baş verib. Sumqayıt şəhəri Lermontov küçəsi 18-ci yataqxananın hazırda qarşısındayıq. Bu binanın 5-ci mərtəbəsinin 4-cü mərtəbəsində ilkin ehtimala görə burada olub və İlkin ehtimala görə, qonşuların bizə verdiyi məlumata görə həmin şəxs, yəni qətli törədən şəxs narkotik istifadəçisi idi. Belə deyirlər və həmin vaxtı da elə bu narkotik istifadə etdiyi vaxta düşüb və o atası və anasını qətlə yetirib. Hazırda onu da qeyd edeyim ki, faktla bağlı prokurorluq məlumat yayıb və 120.2.7-ci maddəsi ilə, yəni 2 və daha çox şəxsi qətlə yetirməkdə şübhəli bilinən şəxs istintaqa göndərilib və onunla bağlı müəyyən ibtidai istintaq davam etdiriləcək. Son olaraq onu da qeyd etmək istəyirəm ki, biz burada onun qonşularından və hadisə şahidlərindən aldığımız müsahibələri ümumilikdə süjet formasında növbəti buraxılışlarımızda təqdim edəcəyik. Bizdən hazırda çatdıracaqlarımız bu qədər, Ayşən.